Belə bir sual nümunəmiz var. Deyir ki, algoritmin yerinə yetirilməsindən sonra çıxışa, yəni x 63 qiymətini alıb çıxışda bizə lazımdır k-nın giriş qiyməti. Baxaq görək, bizdə x-in qiyməti nədir? X bərabərdir, x üstə gəlsin 12-dir. Diqqət eləsək, bizim x-in başlanğıc qiymətimiz verilir. O zaman x bərabərdir, x-in başlanğıc qiymətini yerinə yazıram. 3 üstə gəlsin 12 və biz bilmirəm neçə dəfə 12-ni gəlib. Yenə dövrün sayı bəlli deyil. Amma çıxışda dəqiq bilirəm ki, 63 almışıq. Deməli, hər dəfə 12 gəlib də bunun üstünə, düzdürmü? Neçə dəfə 12 gəldiyimiz zaman bizə 63 qiyməti verəcək? 5 dəfə. Deməli, 5 dəfə biz 3-ün üstünə 12 gəlsək, bizim sonuncu qiymətimiz 63 olacaq. Buradan çıxır ki, bizim dövrümüz artıq 5 dəfə davam edir. Bu tip misallarda dövrə 5 dəfə girirsiniz. Bir də ki, bir sayı az, yəni 4 dəfə girəcək. Bura indidən 4-ü yazıram ki, qalsın burada. Deməli, k-nın başlanğıc qiyməti bəlli deyil, hər dəfə 100 ilə müqayisə olunur və k-nın qiyməti hər dəfə üstünə 5 gəlir. Yazıram ki, k bərabərdir, k üstə gəlsin 5. Amma neçə dəfə 5 gəlir? 5 dəfə. 5 dəfə 5 gəldiyinə görə biz dövrdən neyləmişik? Çıxmışıq. İndi diqqətimiz burada olsun. Deməli, k üstə gəlsin 5 dəfə 5 gəldiyinə görə 25 100-dən böyük olur ki, biz dövrdən çıxmışıq. Onu 100-dən böyük eləyirəm və dövrdən çıxırıq. K olacaq o zaman neçə? 75. Bunu burada saxlayıram. Və keçirəm 4 dəfəki dövrə. Bir vahid mənə az lazımdır hər dəfə. K-nın bu dəfə 5 dəfə üstünə, daha doğrusu 4 dəfə üstünə 5 gələcək. Və k eləyəcək onda neçə? 20. Bu dəfə biz k üstə gəlsin 20 ilə dövrə daxil olmuşuq. Daxil olduğumuza görə 100-dən kiçikdir bu ədədimiz. K olacaq neçə? 80. K-nın minimum qiyməti olacaq bizdə neçə? 75. Maksimum qiymət olacaq 79. Bizdən də minimum qiyməti soruşduğuna görə cavabımız olacaq 75.